Hamınızı salamlayıram. Bugün çox asan, çox sadə börək hazırlayacağam yuxadan. Tez hazır olur, çox tez hazır olur, yəni asandır. Bunun üçün bizə lazımdır yuxa, pendir, göyərti və üstünə soğuz eləyəcəyik. Onun üçün 3 yumurta, yarım stəkan qatıq və üzərinə səpməyə küncüt, çörək otu, nə istəyirsiniz götürə bilərsiniz. Biz bunu götürdük. Deməli, göyərtiləri xırda-xırda doğrayırıq və pendiri çörkadan keçirəcəyik. Demək, mən burada ağ brınz işlətdim, duzlu pendirdir. Ürəyini istəyən ağ duzlu pendir işlədə bilərsiniz. Göyərti ürəyini istəyəni götürə bilərsiniz, yəni fərq etməz. İndi bunu qəşəkcə qarışdırırıq. Unutdum deməyə ki, yağ da lazım olacaqdır. Onun da qədəri sizin zövqünüzdən asılıdır. Bir də zövqünüzdən asılı olaraq içinə nar da vura bilərsiniz. Sadəcə bizdə bugün nar yoxdur. Onun görə nar sizə veririk. Baxın, bizdə belə yekə yuxalardır. Və mən onu 8 eyni boyda kəsəcəm. 8 boyda. 8 hissəyə böləcəm. Baxın, belə 8 yerə böldüm. İndi bir az yağ qoyacağam. Ona görə ki, quru olmasın. İçlikdən qoyacağam. Və rulet kimi pişəcəm. Baxın, belə bilənçinə bükürük və formamız ki var, formamızın içinə axıra kimi düzəcəm. Bütün yuxalarımızı yağladıq, içlədik və burduq. Baxın, belə oldu, bütün qabımızı tutdu. İndi üstünə maya hazırlayırıq. 3 dənə yumurtanı duzla çırpıram və bu yarım stəkan qatığı da bura əlavə edirəm. Bunu niyə eləyirik? Bunu eləyirik ki, yuxalarımız yumşalsın. Yumşalsın, həm də pişəndə çox qızarsın, qəşək qızarsın. Demək, hazırladığımız qarışımı yuxaların üstündə gəzdiririk. Tam yuxaların üstündə gəzdirmək lazımdır ki, yuxaları yumşalsın. Mayeni tökdükdən sonra yarım saat dinlənməlidir. Demək, belə səhvim. Küncütümüzdə səpirik və yarım saat, düz yarım saat dincəlməlidir ki, bu mayeni çəksin canına. Ondan sonra duxovkanı qoyuşuq, qoyacaq, pişsin 180 dərəcədə üstü qızarana kimi. Baxın, beləcə. Artıq 30 dəqiqə keçdi. Böreğimiz bu hazırladığımız mayeni çəkib canına. Üzü yumuşaqdır qəşək. İndi qoyuram duxovkada 180 dərəcədə üstü qızarana kimi pişməyə. Artıq böreğimiz pişdi. Haradasa 30-35 dəqiqə pişdi. Üstü yumuşaqdır gördüyünüz kimi. Bəzi yerlərdə xırt-xırtdır. İndi biraz soyusun, kəsib göstərəcəm içini. Baxın, artıq kəsdik. İçində göstərim sizə. Baxın, beləncisi nədir? Həqiqətən də çox dadlıdır. Yumuşaqdır, ləzzətlidir. Buyurun, sizlər də pişirin. Küncüt burada vapşı çox gözəl dad verir. Sizlər də pişirin. Öz rəylərinizi yazın, bildirin. Bizimlə qalın, hələlik.